Son günlər sakitçiliyin baş alıb getdiyi show biznesdə yeni bir qalmaqal alovlandı. Gəl oxuyaq. Oxumaq da oxumaq. Gəl yazaq. Danışıq da danışıq. Gəl musiqi haqqında söhbət eləyək. Cavabların hər bir vəziyyətdə fərqi yoxdur, kimliyindən asılı olmayaraq cavab verməyə hazırım. Müğənni kimi gəl görünüşümüzü nümayiş etdirək. Gülüb yola verirəm. Tərəflərdən biri son günlər mahnısı dillər əzbər olan və YouTube-da izlənmə sayına görə rekord qıran Ruzigar. Param parça oldu, nəyə gəlmədin? Nə hardasan söylə görək sənsizəm. Digər isə sənətə gəldiyi gündən heç kimlə qalmaqalı olmayıb, öz mahnıları ilə şov biznesdə adını hallandıran Nurlan Təhməzli. Tərəflərin bu qədər aqressiv danışmasına səbəb isə müxbirimizin Nurlana ünvanladığı, son günlər Ruzigar oxuduğu öz mahnıları ilə populyardı. Buna münasibətiniz necədir? Deməsi oldu. Ruzigar haçan populyar oldu? Ruzigar haçan populyar oldu? Müğənni o demək deyil, bir mahnısı çıxsın, mahnı xitə çevrilsin və yaxud da nəsə olsun. Müğənni səhnədə olmalıdır, xanım. Səhnə. Və mənim bugünkü gündə bütün mahnılarım sevilir və üzərindən bir ildə keçir o mahnı yadda qalır. Yadınızda saxlayın. Müğənni olmaq bu deməkdir. Elə söhbət də bundan sonra başladım. Onu çəkdiyiniz insanlarla bir-iki dəfə görüb rastlaşmışam, amma hal-hazırda o dediyinizdən razı deyiləm ki, ümumiyyətlə mənim elə bir xasiyyətim var, elə bir mənim bir beynim var ki, musiqi beynim. Yəni mən hər insandan üz-üzə gələndə mən yəni hodri meydan deyən bir müğənni olmuşam. Yəni gəl oxuyaq. Gəl yazaq, gəl musiqi haqqında söhbət eləyək. Nə bilmirəm, müğənni kimi gəl görünüşümüzü nümayiş etdirək. Yəni mən belə bir müğənni olmuşam. Və heç zaman da yəni heç kim haqqında mənfi müsbət söz deməmişəm efir qarşısında. Təbii ki, bu içimdə, dost tanış ətrafında ola bilər. Nurlan əsəbləşmə. Biz faktlara əsaslanıb bunları sənə dedik. Bir çox misal çəkə bilərəm ki, pul qazanmaq belə bir şey yoxdur. Bir müğənni pul qazana bilmirsə, deməli o müğənni deyil ümumiyyətlə. Boş yerə mən nə edirəm, mən mahnı çıxardım YouTube-dan. O qədər YouTube-da 10 milyon, 15 milyon baxışı olan müğənnilər var ki, bütün günü çayxanada, çay içirlər, boş bekarçılıqda. Son günlər Rüzgarın oxuduğu mahnıların birinin 7 milyon, digərinin isə 1 milyon izlənmə sayını Nurlana xatırladanda isə düzgün misal deyil, bir YouTube-dan o qədər gəlin səhərsi günü YouTube-dan bıraq 10 milyon baxışı saxta yolundan yetsin. Nədir bu? Mənim baxış sayım 10 milyondur, xeyr. Cəmat indi mahnı tutmağa mahnı elə küçələrdə get gör mahnını tutu. Hamısını gözləyirəm. Rəqiblərlə rəqib kimi rəftar eləmə hər bir halda hazıram. Hər bir vəziyyətdə. Yoxsa sənin mahnıya görə tələbat varmı? Sən pul qazanırsan bu mahnıya görə. Məsəl üçün mən hal-hazırda müğənni kimi mən bunun üzərində çalışıram. Mən yatırdığıma qazanmalıyım, yoxsa yox, mən yatırım, oturum evdə, gedim çayxanada oturum, çay içimsə, bu müğənni olmaq deyil. Qeyd edək ki, Ruzigardan müsahibə Nurlanın açıqlamalarından əvvəl alınıb. Yeni bir mahnı olacaq, inanıram ki, 3-cü milyonluq mahnı olacaq. Maraqlıdır. Görəsən haqqında deyilənləri eşidən Rüzgarın reaksiyası necə olacaq? Biz istirahətə gedirik, işlərimiz də burada gedir. İnşallah gələndən sonra səfərdən geri dönən kimi bu məsələni Lideri Magazin bir daha araşdıracaq. Müəyyən bir insanlar var ki, onlara müəllim kimi, ustad kimi hörmət edirəm. Onlara mən səhv olar olsa belə, mən onlara cavab qaytarmamaq yəni şərtim var mənim. Keçə bilərəm, susa bilərəm. Amma onlardan savayı fərqi yoxdur. Böyüklü, kiçili, yəni çoxdan oxuyan, təzə oxuyan fərqlənmir. Ustadları qoyduq kənara. Hər birinə, yəni hər bir vəziyyətdə cavab verməyə hazıram.